Telekanallarda, saytlarda Xəzəri hasarı alanları, vəzifəlilər və iş adamları kimi təqdim edib, adlar çəkmədən onların həbsin, cəzalanması barədə müəmmalı söhbətlər edirlər. Etmədim tənbəllik, kiçik bir araşdırma ilə adları da yazıram. Dövlət bacarırsa, həmin o kanal və saytların da cəsarəti çatırsa, dəqiqləşdirib yaysınlar. Mümkünsə siz də paylaşın, ictimaiyyətləşdirək. Qarabağı azad edə bilmirik, heç olmasa Xəzər bu işğalçılardan azad olsun. Bilgəh Estate Villa Resort ölkənin ən böyük sahil istirahət mərkəzidir. 72 hektarlıq ərazidə olan mərkəzin Paşayevlərə məxsusdur. Green City ümumi sahəsi 20 hektarlıq istirahət mərkəzidir. Birbaşa Əliyevlər ailəsinə aiddir. Zagulba, Şixovda və Bibi Heybətdə yerləşən Sapfir Marin və Nərşarab Biç 5 ulduzlu otellər və istirahət mərkəzi İlham Əliyevin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənova məxsusdur. Novxandakı Amor onun sağı və solu boyunda Diana istirahət mərkəzinə qədər İlham Əliyevin təhlükəsizlik xidmətinin rəisi Bəylər Əyyubovundur. Şıx Çimərliyi ərazisində fəaliyyət göstərən 1001 gecə istirahət mərkəzinin deputat Hüseynbala Mirələməva məxsusdur. Şıx Çimərliyindəki Azbek istirahət mərkəzi İsmailov Səftər Tofiq oğluna aiddir. İlham Əliyevin tərəqqi medalı verdiyi bu şəxs Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətində çalışan yüksək vəzifəli məmurdur. Ancaq Prezident Administrasiyasının sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdiri İsmailov Süleyman Abbas oğlunun olduğu deyilir. Şıxovdakı Eldorado Çimərliyinin isə sabiq vergilər naziri Fazil Məmmədova aid olduğunu deyilir. Şuvaranda Azərbaycan Hava Yolları Səhmdar Cəmiyyətinin sədri Cahangir Əskərovun bağ evindən birbaşa Xəzərə pilləkənlər var. Novxanıda sahildəki Kalyon restoranı isə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcovundur. Qafqaz Sahil Otel Lənkəran, Jalə İstirahət Mərkəzi Xaçmaz, Çimərlik İstirahət Mərkəzi Mərdəkan, İcari Obyekti Çimərlik Mərdəkan, Fatmayı kəndindəki villa, bunlar hamısı Fövqəladə Hallar Nazirliyinin rəhbəri Kəmaləddin Heydərovundur. Pirşağı və Kürdaxanı kəndlərində böyük torpaq sahələri, hasarlı bağlar da Kəmaləddin Heydərovla Prezidentin Şəxsi Mühafizə Xidmətinin rəhbəri Bəylər Əyyubova məxsusdur. Şuvaləndəki sahil boyu bəzi çimərliklər Rövnəq Əbdullayeva məxsusdur. Nardaran, Kürdaxanı və Pirşağı ərazilərindəki sahillər isə Paşayev, Ağalarov ailələri şirkətlərinə məxsusdur. Buzovnada 10 hektardan çox ərazi parlament spikeri Oqtay Əsədova məxsusdur. Ərazidə Oqtay müəllimin Xəzərə açılan villası ilə birgə özünün ekobağ adlandırdığı parniklər, badamlıq və mini atıcılıq da mövcuddur. Oqtay Əsədovun Mərdəkanda, Şuvalanda, Bilgəhdə də imarətləri var. Novxanının demək olar ki, ən gözəl yerində, üzü dənizə baxan təpənin yamacında yerləşən villa Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevə məxsusdur. Onun qonşuluğunda polis rəisləri, nazir məmurların villaları var. Məsələn, Şuşanın icra başçısı Bayram Səfərovun villası da Novxanındadır və Xəzərin sahilindədir, hasarların içində. Qarabağ rayonu sahil qəsəbəsinin yaxınlığında, düz Xəzər dənizin kənarında sabiq nəqliyyat naziri Ziya Məmmədovun böyük villası var. Qonşuluğundakı villa isə Azərbaycan Dəmir Yolları Səhmdar Cəmiyyətinin sədri deputat Cavid Qurbanova məxsusdur. Həyat istirahət mərkəzi Pişağı ilə Fatmayın arasında yerləşir. Bu da Cavid Qurbanovundur. Pirallahı rayonunda, Türkən qəsəbəsində Neft şirkətinin vitse-prezidenti Mikail İsmailovun hasarlanmış iri villası mövcuddur. Xəzər sahilində Astara terminalındakı ərazilər Allahşükür Paşazadəyə aiddir. Lerik Lənkəran yolunda Relax istirahət mərkəzi Amiya Magistratura şöbəsinin müavini Ramin Əyyaroğlu Həsənovun adına qeydiyyatdadır, ancaq deputat İqbal Məmmədovun olduğu deyilir. Lənkəranda yerləşən Palıdlı sahil istirahət mərkəzi deputat Hadır Əcəbliyə məxsusdur.